Qazaxıstanda grappling üzrə yeniyetmə, gənclər, böyüklər və veteranlar arasında dünya çempionatı keçirilib. Astana şəhərində reallaşan yarışda 9 medal qazanan təmsilçilərimiz vətənə qayıdıblar. Mükafatlardan biri qızıl, 6-sı gümüş, 2-si isə bürüncdür. Federasiya prezidenti kimi mən həmişə hamıdan razı olmuşam. Əsas iştirak eləməkdir. Udu-buduzmaq hamı başında var. Ora çıxmaq, o hazırlaşmaq, o hissləri keçirmək. İdmançılarımız yaxşı iştirak elədi. Çempionumuz da var. Bu dünya birinciliyi bura can gələn dünya birinciliyi hamısından ən çətin dünya bizə. İdman sayına, ölkələrin sayına baxaraq. Yəni bizim üçün əsl fəxriyyəsi bir tarix yazdılar uşaqlar. Həqiqətən tarix yazdılar. İlk medallarımızdır. Təbrik edirəm uşaqlar, ardı gəlsin inşallah. İlk dünya çempionu mənəm. İnşallah ilk dünya ikincisi də hazırdır. İnşallah gələn yarışlarda daha çox medalla qayıdarıq. Bu il keçirilən Avropa çempionatında Bakıda ikinci yerə layiq görülmüşdüm və həmin medala görə dünya çempionuna lisensiya qazanmışdım. Və həmin dünya çempionatında ilk günündə zədə almağına baxmayaraq, ikinci günündə uğurlu çıxış etdim. İnşallah növbəti illərdə daha da yaxşı hazırlaşıb, lisensiya qazanıb, yarışlarda iştirak edib Azərbaycanı təmsil edəcəm. Rəqiblərimin güclü olmağına baxmayaraq, finala qədər qalıb, cüzi səhvlərlə məğlub olmuşam. İnşallah ki, gələn bu cüzi səhvlərə yol verməyəcəm. Birinci yerə layiq görüldüm. İndi inşallah gələn səfər bu xırda cüzi səhvləri düzəldib, çempion olmaq ümidi ilə. Qeyd edək ki, bütün rəqiblərini üstələyən Fərhad Bağırov böyüklər arasında baş mükafata yələnib. Hacı Murad Purtiyev fəxri kürsünün ikinci pilləsinə qalxıb. Səbuhi Məmmədov veteranların yarışında grappling və grappling cin növündə gümüş medal qazanıb. Gənclər arasında Elmar Əskərovla Emil Verdiyev ikinci olublar. Yeniyetmələrin mübarizəsində Aysu Əliyeva grappling növündə gümüş, grappling cin versiyasında bürünç mükafat əldə edib. Hacı Əbdül Əbülov da bürünç medala layiq görülüb.